Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədində ölkəmizə qarşı geniş miqyaslı təxribatlarını davam etdirir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qarşı tərəfin hərbi birləşmələri dövlət sərhədində vəziyyəti daha da gərginləşdirmək məqsədi ilə Laçın rayonu ərazisində yerləşən bölmələrimiz istiqamətində müxtəlif çaplı minnatan və artilleri qurğularından atəş açıb. Ermənistan tərəfinin təxribatlarının qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülür.